Neçə ildir dərzi işləyirsiniz? 58 ildir. 100 ölçüb bir biçirsiniz Gülşad dayı. Bəli. Bax, Gülşad dayı, biz o vaxtdan danışırıq. O vaxtın geyimləri necə olub? Və indi necədir? O vaxt ki, bundan abırlı idi. İndi də şey deyir, amma elə şeylər var ki, olmur da indi çox açıq giyinirlər. Cavanlara demək olmur, onu olmaz giymək. Amma olmasa laf yaxşı olur. Şort ilə gəlib çayı girilecek, kendi yerində biraz yaxşı alınmıyor onu. O vaxtı giymirdilər şort ilə? Yox, mən ki görmür Şəmkətdə. Bizdə KKF var idi, oraya at karşıla gəlirdi. Orada jeolağı tapışırdılar ki, kendi işine olmaz çıkmış. Kendi cəmatı icazə vermirdi. Ona gördük ki, hiç kim çıkmıyordu. Onlar şort ilə çıkmıyordu. Amma indi öz milletimiz hansı şort ilə gezir. Magazində, orada, burada. Ne bileyim ben. Biraz hörmətsizlik idi. O vaxt var idi, məsələn, kişilər qırmızı şalvar giyinsin və yaxud sarı şalvar giyinsin. Heç var. Murskoyda nədir? Pəncə idi, şalvar da elə həmən şeydir. Şalvarın balağını daraldırlar, ənli eləyirlər. Əvvəllər laf çox ənli giyiblər. Yadıma gəlir, 32 şalvarın balağı olurdu. O vaxt giyirdilər. Sonra isə dar da oldu. Trapez de giydiler. O vaxt da var idi, tiktaban ayakkabı giydiler. Yine de giydiler geldi. Arada bir adam ot düştü geldi. Hündür doban ayakkabı. Kimurusku. Ama olur da mutlu da. Gülşad dayı deyirler ki, dərziye köç dedik, iğnesini sancdı yaxasına. Öyle esas iğnesi qeyçüddür, başka şey yok. Kalan şey hamısı hara getirin orada var. Başıyla maşındır. O maşın olmasa elle de tikebilirdi. Boş iğne ilə. Ailədə var idi mi sizdə, məsələn, dərziliyi ilə bağlı, bu peşə ilə bağlı? Ailədə yoxdur. Heç Mərdəkəndə məndən qabaq bir nəfər olub, Sombal adında dərzi olub. Mərdəkənin olubu da. İkinci adam mən olmuşam. Gülşad dayı, dəblə giyinmək yoxsa yaraşanı giyinmək? Yaraşanı giyinirsən. Dəb elə adamı giyinir ki, görürsən ki, əcaib görüşür. Geri yaraşsın da, hər adamı yaraşmıraq. Modu geri biraz öz bedenimi uyğunlaşdırır onu. Yoxsa elə hər mod çıxdı giyinən o. Mən bilən ki, düzgün deyirəm. Başqa bir sənətlə məşğul olarsınız, desələr ki, bu dərzilik. Yox. Mən bunu işləyəndə dincəlirəm. Həyətdə gedəndə həyətdə iş görürəm, yoruluram. Yorğun bura gəlib oturub işləyirəm, mən dincəlirəm. Deyir, sənəti sevəsən. Bu sənəti sevmədən, o başqa işləmək nə üçün. Gülşad dayı, qadına nə yaraşır? Gözəllik. Elə bir müştəri olub ki, gətirib paltarı sizə qaytarsın ki, yox, bu xoşuma gəlmədi. Olub, görürsən ki, gəlib klientdir, gəlib düzəldimişəm, hazır, gəlib deyib, burası xoşuma gəlmir. Ondan baxmışam, görmüşəm, oradan da yaxşıdır. Tərtəmiz oturub əynində. Demişəm, get sabah gəl aparırım. Səhər gəlib deyib, 10 dəfə çox sağ ol deyib gedir, ona heç nə deməmişəm ona. Çünki mən özüm görürəm ki, bu şey onun əynində oturub. Bunu neyisə düzəltsəməyəcək, xarab olacaq. Gülşad dayı, dərzi nəyi səhv edə bilməz? Əsas ölçüləri. Belə bir sual verəcəm, heç torba tikmisiniz? Torba tikməmişəm, heç kimcəm. Bu vaxt yaşamaq yaxşıdır. Biraz cəmaat özü biraz hörmət saxlasalar bir-birinə, zövqələ giyinsələr. Biraz yaxşıdır, çox gözəl də vaxtdır. Heç bu cürünə vaxt olmayacaqdır.